Və davam edirik. Yayın gəlişinə ümumiyyətlə Ramazan bayramı ilə əlaqədar olaraq paytaxt Bakıda kənd təsərrüfatı məhsullarının növbəti satış yarmarkaları təşkil olunacaq. Yarmarkalar hansı ünvanlarda keçiriləcək və nə kimi yeniliklər olacaq? Bu və digər suallarımızı studiyamızın qonağı Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Aqrar Ticarət Şirkətinin direktoru Leyla Məmmədova cavablandıracaq. Sabahınız xeyirli olsun. Teşekkür ederim. Xoş gördük sizi. Sağ olun. Və ilk olaraq elə yarmarkandan başlamaq istədik. Sizin eyni zamanda layihəniz o kənddən şəhərə sərfəsi belə adlanır. Bu barədə bir balaca məlumat verək. Dövlət Aqrar Ticarət Şirkəti Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində fəaliyyət göstərir və artıq ötən ildən etibarən biz kənd təsərrüfatı və yerli qida istehsalçıların məhsullarının satışı üçün yarmarkalar təşkil etməyə başlamışdıq. Ötən illəri biz ilk dəfə olaraq Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni il bayramı münasibəti ilə etmişdik. Çox uğurlu bitmişdir. Və bu illəri biz Cənab Prezidentin göstərişi ilə Bakı şəhəri İcra Hakimiyyəti və Kənd Təsərrüfatı Nazirliyi ilə birgə bir aylıq yarmarkalar elədik. Yarmarkalar Novruz bayramı ərəfəsində idi. Əsas məqsədimiz isə bolluq və sərfəli qiymətdən təmin etməkdən ibarət idi. Və onun ardı olaraq Ramazan bayramı münasibəti ilə 5 və 6 iyun tarixlərində Yasamal rayonu ilə Nizami rayonunda kənddən şəhərə yarmarkalarımız təşkil ediləcəkdir. Və səhv eləməmsə Yasamalla bağlı dəyişiklik olub ərazidə yoxsa? Yasamal rayonunda ötən ildən fərqli olaraq belə bu il yeni ünvanda olacaqdır. Ünvanlar rəsmi olaraq bizim sosial şəbəkələrimizdə, veb saytımızda girib öyrənə bilərlər. Hamıdan ən çox maraqlıdır məhz bu yarmarkalarda satışa çıxarılan məhsullar, onların keyfiyyəti necə yoxlanılır? Ümumiyyətlə Dövlət Aqrar Ticarət Şirkəti nəinki yarmarka və digər layihələr üzrə də sıx Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi ilə işləyir. Əsas məqsədimiz bizim həm kənd təsərrüfatı məhsullarının satışında yerli fermerlərimizə, qida istehsalçılarımıza kömək göstərməkdir. Eyni zamanda ölkəmizin əhalisinə sağlam qida ilə təmin etməkdir. Çünki biz Qida Təhlükəsizliyi Agentliyi əməkdaşlığımız nəticəsində eyni zamanda fermerlərimizə sağlam qidanı necə istehsal etmək lazımdır, onu öyrədirik. Və əlavə olaraq da onu qeyd edim ki, bütün yarmarkalarımızda Qida Təhlükəsizliyi Agentliyinin laboratoriyaları, yəni səyyar laboratoriyaları iştirak edir və bu yarmarkaya çıxardılan bütün məhsullar Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ödənişsiz şəkildə yoxlanılır. Onların bu sahədə kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən insanlara bu dəstək edir. Operativ şəkildə bu işləri görülür və əhalimizin sakinləri sağlam, təhlükəsiz qida ilə təmin edilir. Yəni, əgər həmin qida keyfiyyətli olmasa, siz onu təbii ki, yarmarkaya icazə verməzsiniz çıxarırsınız. Mütəmadi olaraq Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları ilə bizim əməkdaşlarımız yarmarkada nəzarət edirlər, yoxlamalar aparırlar. Ümumiyyətlə, hər bir iştirakçının məhsulları analiz edilir, ondan sonra yarmarkada satışa çıxarılır. Satışa yararlı olmayan məhsula bir mənalı olaraq satışdan çıxardılır və ümumiyyətlə həmin fermerə bildiriş edirik ki, növbəti dəfə bizim layihələrdə iştirak etmək istəyəndə belə hallar yaşanmasın. Bax, Leyla xanım, ümumiyyətlə hal-hazırda bizim tamaşaçılarımızın sırasında fermerlərimiz də var. Onlar bizi izləyirlər. Onlar üçün də yəqin ki, maraqlıdır. Bax, onlar da yəqin ki, istəyərlər ki, iştirak eləsinlər yarmarkada. Necə iştirak eləyə bilərlər, necə müraciət eləsinlər? Hər bir fermerimiz və yaxud da kiçik və yaxud da orta qida istehsalçımız bu yarmarkada iştirak edə bilərlər və onu qeyd edim ki, iştirak tamamilə pulsuzdur. Onunla yanaşı biz hər zaman fermerlərimizi xüsusi geyim formaları ilə təmin edirik, isti çayla təmin edirik, tərəzi, hər hansı bir torbaların təminat problemləri yaşamırlar və bunları əldə etmək, iştirak hüququnu əldə etmək üçün fermerlərimiz çox sadə. Deməli, agrotrade.gov.az saytı vasitəsilə qeydiyyatdan keçirlər. Ancaq bilirsiniz ki, bizim rayonlarımızda kompüterlə dostluq problem yaşayan bir çox fermerlərimiz var. Ona görə bu çətinliklər olmasın deyə həmin fermerlərimiz bizim daim mərkəzlərinə, yəni Kənd Təsərrüfatı Nazirliyi tabeliyində Dövlət Aqrar İnkişaf mərkəzləri var. Bu mərkəzlərə müraciət edə bilərlər. Bizim fermerlərimizə kömək göstərəcəklər əməkdaşlar, onları qeydiyyatdan keçirəcəklər. Ondan sonra rahat şəkildə fermerlərimiz iştirak edə bilərlər. Qeyd etdiyiniz kənddən şəhərə layihəsilə bağlı istəyirəm yenə söhbət açaq. Artıq bax, bugün danışsaq bu layihənin özü necə doğruldur, belə deyək? Varmı statistika, nə qədər insan istifadə edib bu yarmarkalardan? Ötən il, deməli, Dövlət Aqrar Ticarət Şirkəti ötən il 8 iyun tarixində fəaliyyətə başlamışdır.
Yəni eyni zamanda bir neçə gün sonra bizim bir illiyimiz tamam olur və bir illik hesabatımızı tezliklə biz təqdim edəcəyik. Amma onu qeyd edə bilərəm ki, təkcə Novruz bayramı yarmarkasında 1000-dən artıq fermer iştirak eləmişdi. Uzun müddətli yarmarkada idi. Yəni elə fermerlərimiz var idi ki, onlar 2 gün ərzində misal üçün Qubadan alma istehsalçıları gəlirdi. 20 tondan artıq 2 gün ərzində satışlar edirdi. Biz əsasən bu yarmarkalar bayram günlərdə, yəni kənd təsərrüfatı, qida məhsullarına tələb yüksək olan vaxtlar təşkil edirik və sizə qeyd edim ki, bu ötən təşkil edilmiş yarmarkamız çox uğurlu oldu. Çünki həm fermerlərimiz öz məhsullarını sata bildilər. Eyni zamanda şəhərdə qiymət yüksəlişi yaşanmadı. Yəni eyni zamanda adətən Novruz bayramı ərəfəsində, Ramazan bayramı ərəfəsində qiymətlər qalxır. Biz yeni satış kanalları yaratmaqla bu qiymətləri tənzimləyə bilmişdik. Yəni yarmarkalarda artıq münasib qiymətlər olduğu halda təbii ki, Əlbəttə ki, digər ticarət obyektləri rəqabətə davam gətirmək üçün, bəli, onlar öz qiymətlərini real qiymətlərə uyğun saxlamaq məcburiyyətində qalmışdılar. Leyla xanım, bildiyimiz kimi Kənd Təsərrüfatı Nazirliyi bəzi məhsullar yerli qablaşdırma ilə çıxarır artıq satışa. Bunlar hansı məhsullara aiddir? Deməli, kənddən şəhərə layihəsi əslində çox böyük bir layihədir. Bu yalnız yarmarkadan ibarət deyil, bir neçə istiqamətdə fəaliyyət göstərir. Bildiyiniz kimi strateji yol xəritəsində də qeyd edilmişdir ki, 2020-ci ilə qədər yaş 5-ə qədər 5 yaşıl market yaradılmalıdır və Dövlət Aqrar Ticarət Şirkəti tərəfindən bu yaşıl marketlərdən biri ötən il dekabrın 25 yaradılmışdı. Bu illəri 3 daha yeni o cür marketlər yaradılacaqdır. Onunla yanaşı biz eyni zamanda bizə müraciət edən fermerlərə qablaşdırma, marketinq, məhsulun təbliği və satışı xidmətlərində təklif edirik və misal üçün hal-hazırda bizə müraciət edən Zaqatalalı, Lənkəranlı çay istehsalçıları, Cənub zonasındakı, Şimal zonasındakı noxud, düyü istehsalçılarımız, quru meyvə istehsalçılarımız müraciət edirlər. Biz onların məhsullarını Vahid Kənddən Şəhərə markası altında qablaşdırırıq və ölkə daxilində satışını təşkil edirik. Adətən bizə müraciət edən kiçik və orta fermerlərdir. Çünki onların məhsullarının həcmi kiçikdir. Onları biz keyfiyyətinə görə, növünə görə standartlaşdırıb bir marka altında birləşdirir və satışını təşkil edirik. Təbii ki, qablaşdırma zamanı kriteriyalar var da hər istənilən məhsulu qablaşdırmaq, bütün hamısını etmək olmur yəqin ki. Yox, əsasən qablaşdırmaya uyğun olan quru meyvələr, noxud, çay, çərəz, yəni bu şəkildə olan məhsullardır. Ancaq yaxın zamanlarda bizim yeni layihəmiz var. Bu kənd südü ilə bağlıdır. Kənd südü, kənd qatıq, onların daha qısa müddətli, belə deyək, müddəti, saxlama müddəti qısa olan məhsullardır. Amma onların daha səliqəli, daha gigiyenik qaydalara uyğun qablaşdırılması və satışının təşkili ilə bağlı fermerlərimizlə biz işləməyə düşünürük. Artıq qablaşdırma olan zaman tarix yazılacaq ki, yəni saxlanılır. Çünki o məhsullar... Bir növ, bildiyiniz kimi, yəni bizim çox məşhur kənd təsərrüfatı sahibi olan bir kəndimiz var, İvanovka kəndi. Onların hər bir evdə istehsal var, sonra vahid bir mərkəzdə toplayırlar, onu standart keyfiyyətə uyğunlaşdırır və satışını təşkil edirlər. Bu praktikanı biz digər rayonlarımızda fəaliyyət göstərən fermerlər arasında təbliğ edəcəyik və o işdə ümumiyyətlə iştirak etmək istəyən, maraqlı olan fermerlərimiz varsa bizə müraciət edə bilərlər. Ətraflı cavabları təşəkkür edirik. Sabahınız çox sağ olun. Uğurlar arzu edirik sizə. Çox sağ olun, təşəkkürlər. Sağ olun.